Azərbaycanın istedadlı gəncləri Gənclər İdman Nazirliyi tərəfindən Gənclər Günü münasibəti ilə uğurlu fəaliyyətə görə mükafatlandırılan Azərbaycan Milli Elmlər Akademiyası Neft Kimya Prosesləri İnstitutunun əməkdaşı Ziyarət Paşayeva təbrik edirik. Minnətdaram. İlk növbədə sizi və tamaşaçıları salamlayıram. Dəvətinizə görə Mədəniyyət Televiziyasına özləri minnətdarlığımızı bildirirəm. Mən Neft Kimya Prosesləri İnstitutunun aparıcı elmi işçi vəzifəsində çalışıram. Kimya üzrə fəlsəfə doktoruyam. Bildiyimiz kimi, elm cəmiyyətinin daim hərəkət verici qüvvəsidir. Bəşər tarixin bütün dövrlərində insan elmə arxalanmış, ona güvənmiş, onun verdiyi töhfələrlə bəhrələnmişdir. Bu baxımdan hər zaman Respublikamızda elmə, elm adamlarına, xüsusən də gənc alimlərə hər zaman müsbət münasibət göstərilmişdir. Bugün də belədir və inanırıq ki, bundan sonra da belə olacaqdır. Təbii ki, belə olacaq. Bu günləri mən çalışdığım Neft Kimya Prosesləri İnstitutunda gənclər siyasəti böyük əsas prioritet sahələrindən biridir. Çalışdığım İnstitutun direktoru akademik Vagif Abbasov hər zaman bizlər gənclərə dəstəkləyir. Ümumiyyətlə, gənclərə dəstək Ziyarət xanım, dövlətimizin siyasətini və hər kəs bu siyasətdən bəhrələnərək gənclərimizi önə çəkir, xüsusən istedadlı gənclərimizi dəyər verir. Və siz də bayaqları sistemi motivasiyadan danışdınız. Mən də ondan qeyd etmək istəyirəm ki, bir gənc alim kimi onu qeyd etmək istəyirəm ki, bir insan hər hansısa bir sahədə çalışdıqda və hər hansısa bir uğura nail olduqda, o daha da çox motivasiya stimul alır və daha da çox irəli getməyə gedir. Əgər hər hansısa biz nailiyyət əldə etmişiksə, bu daha bizə böyük perspektivlar açır, daha böyük şanslar əmələ gətirir. Məsələn, özümü misal olaraq qeyd etmək istərdim ki, məsələn, 2018-ci ildə Milli Elmlər Akademiyasında gənc alimlər arasında müsabiqə keçirilmişdir, 29 yaşadək və orada mən birinci yerə layiq görülmüşdüm. Daha sonra Azərbaycan Milli Elmlər Akademiyasının fəxri fərmanı ilə təltif olunmuşdum. Və bu ilə də bu günləri, dünənləri belə bir xəbərlə açmaqla ki, 2019-cu ilin elmi fəaliyyətimə görə ilin alimi seçilməyə, bu da bizim üçün çox böyük bir, gözəl bir xəbər oldu və gənclərimizə çağırıram ki, dövlət siyasətimizdə yaradılan bu şanslardan səmərəli istifadə etsinlər və hər zaman çalışsınlar ki, sosial aktivliyi irəli getsinlər, mütləq. Və əlbəttə ki, bu əldə etdiyiniz mükafatları bizim dəyərli operatorlarımız, həm də bizim rejissorlarımız tamaşaçılara da təqdim edirlər ki, bu gənclər həm də danışaraq mükafatlarını da burada bizə təqdim edirlər. Bugün biz Beynəlxalq Muğam Mərkəzinin UD kafesindən tamaşaçıları salam Səhər çağ proqramı olaraq və bilirəm ki, elə Muğam mərkəzində də yaşanmışdı bu mükafatların təqdim etmə mərasimi. Burada bir çox sahələrdə gənclər var idi. Biz sizi dəvət etdi. Bütün gəncləri buradan təbrik etmək istəyirik 2 fevral. Və əlbəttə ki, 2020-ci ildə də Nuranə xanım uğurlar arzulamaq istəyirik. Həm də könüllər ili elan olunub. Bu da gənclərə, bəli. Bəli, iki qat bayramdır bu il. Həm gənclərin bu xüsusi mükafatlandırılmasının çərçivəsində bu 2020-ci ilin könüllülər ili elan olunması da düşünürük ki, hər birinizin yenə fəaliyyətində sizin də yenə qatqılarınız olacaq. Çünki hər birimiz vətənimizə xidmətdə bir könüllüyü çalışdığımız sahə üzrə daim töhfələr verməliyik. Sizə bol-bol uğurlar arzuluyuruq və bir daha sizi təbrik edirik. Və əlbəttə ki, biz bir daha istərdik ki, bizim fəal gənclərimizi gəl bir təqdim eləyə tamaşaçılarımıza ki, və ardıca Könül Məmmədli gözəl bir ifa hazırlayıb. Bəli, biz sizə təşəkkürümüzü bildiririk. Xatırladıram ki, Gənclər Günündə mükafata layiq görülənlər Azərbaycan Milli Elmlər Akademiyası Neft Kimya Prosesləri İnstitutunun əməkdaşı Ziyarət Paşayeva. Təbrik edirik sizi bir daha.